Ermənistanın Təhlükəsizlik Xidməti rəhbərliyinin hər dəfə dəyişməsi Paşinyanın xidmətin sabit fəaliyyətini qura bilməməsindən xəbər verir. Erməni mətbuatı və siyasi texnologlar bunun xidmət rəhbərlərinin uğursuz fəaliyyəti bəzən də Paşinyanın anti-Rusiya siyasəti ilə izah edir. Amma hər halda indiki vəziyyətdə, yəni Qarabağda gedən gərgin döyüşlərdə, xüsusən də Ermənistanın uduzmaqda olduğu bir vaxtda, ölkə daxilində bu cür problemlərin çıxması əhalini narahat edir. Ermənistan ordusunda demoralizasiya var, erməni hərbi birləşmələri arasında başı pozuqluq, fərarilik halları kimi hadisələr baş verir. Bu, təbii ki, erməni cəmiyyətinə təsirsiz ötüşmədi. Son iki ildə, yəni Paşinyanın rəhbərliyi dövründə Ermənistan Milli Təhlükəsizlik Xidmətində üçüncü rəhbər dəyişir. Karamyan da bu vəzifədə cəmi 4 ay qala bildi. Mütəxəssislər Karamyanın işdən çıxarılma səbəbini təhlükəsizlik sahəsində uğursuzluğu ilə izah edir. Karamyana iddia olunan, yəni belə deyək, rəsmi qaydada ona göstərilən, verilən iddialardan biri budur ki, güya ki, Azərbaycan kəşfiyyatına işləyən bir qrup, bir 7-8 nəfərlik qrup, indi bilmirəm bunlar deyilə fikirləşmə Azərbaycandan mı gedib, Rusiyadan mı gəlib, yoxsa Ermənistanın özündən mi gəlib? Bunlar gediblər konkret olaraq Dağlıq Qarabağa və orada vuruşanları və əhalini çağırıblar ki, siz müqaviməti dayandırın, təslim olun. Hamınız buradan qaçın gedin. Təsəvvür edin ki, bax Karamyana indi belə bir sərsəm iddia verilir. Politoloq Anar Sarıyev isə hesab edir ki, daxili siyasi böhranı Qarabağda gedən uğursuz döyüşlər bir qədər də dərinləşdirir. Azərbaycan ordusu tərəfindən həyata keçirilən torpaqların azad olunması istiqamətində hərbi əməliyyatlar artıq öz bəhrələrini ki, döyüş meydanında verir. Hətta bu nəticələr Ermənistan siyasi hakimiyyətində də öz əksini tapır. Mən onu proqnozlaşdıra bilərəm ki, bizim şanlı ordumuzun zəfərləri ard-arda gəldikcə Ermənistan daxilində də siyasi çaxnaşmalar bundan daha da şiddətlənəcək. Mən bir neçə daha məsul vəzifəli şəxslərin də istefasını gözləyirəm. Ermənistan hakimiyyətinin bir-birini tamamlamayan qərarları onların özlərinə də əks təsir göstərir. Bura rus kanallarının, məktəblərinin bağlanmasını da daxil etmək olar. Ermənistanda baş alıb gedən anti-Rusiya siyasəti ilə rəsmi Kreml də yaxından maraqlanır. Rusiyanın Ermənistandan sıxışdırıb çıxarılması, rus dilinə təzyiqlər olunması, rus televiziya kanallarının məhdudlaşdırılması böyük səviyyədə rəsmi İrəvanla rəsmi Moskva arasında münasibətlərdə yenidən baxmağa səbəb olur. Və hazırda da bu proseslər geniş vüsət alır. Təbii ki, rəsmi İrəvan bunu gizlədir və Ermənistan mediasında Paşinyana meyilli və dövlət nəzarətində olan medialarda bu məsələlərə geniş yer ayrılmır. Ermənistan prezidentinin qərarı ilə Milli Təhlükəsizlik Xidmətinin rəhbərliyinə Karamyanın yerinə bu səlahiyyətləri müvəqqəti icra etmək üçün onun keçmiş müavini Mikhail Ambartsumyan təyin edilib. Fərid İskəndarov, Günay Namazova, Zaur Hacıyev, Elgün Hümbətov, Baku TV.